Salam əziz şagirdlər. İndi isə gerund feli sifət 1, feli sifət 2 və icbarlı nəməsulə bağlı testlərə baxırıq. Qeyd etmək istəyirəm ki, testləri işləyərkən bəzi qaydaları əməl etmək lazımdır. Hansı qaydalardır? İşlədikcə bir haqqında məlumat verəcəm. 1-ci testdən başlayırıq. 1-ci testimiz, e, deməli, mürəkkəb tamamlıq mövzusudur. Biz mürəkkəb tamamlıq mövzusundan bilirik ki, Letdim və make-dən sonra gələn məsəllər başlanğıc formadadır, yəni choose qəbul etməs. Ona görə bir yanlışlıq amma ki doğrudur. Baxın, make-dən sonra choose başlanğıc formadadır. İkinci bir qaydamız budur ki, 6 fel var idi hansılarda? See, hear, watch, observe, feel, notice. Onlardan sonra gələn məsdər to qəbul etməz. Ya ing olmalıdı, ya da başlanış formada olmalıdı. Yerdə qalan digər bütün e, deməli feillər tolu məsdərlərlə işlənəcək. Yəni askla to olar. Olacaq variantımız deməli 2 3 A variantı. İkinci testə baxırıq. Deməli bizdən e, feilin düzgün formasını istəyir və testə başlamadan öncə qaydanı qeyd etmək istəyirəm və qaydanı bilməkləsiz testə işləməyə bir neçə saniyə vaxtınız alacaq. Getmək istirəm ki biz nöqtən əvvəl əgər sözünü görürüksə gerund götürməliyik. Niyə? Çünki sözündən sonra nə gəlir? Gerund gəlir. Gerund necə düzəlir? Feil üzərinə gəlsin ing olacaq variantımız D variantı. 3 baxın, biz nöqtən əvvəl wis sözünü görürük. Təbii ki gerund götürməliyik. Feil ing olacaq A variantı. 4 yenə biz burada after sözünü görürük. Təbii ki gerund götürməliyik. Feil üzərinə gəlsin ing D variantı listening. 6 yenə biz burada sözün yönünü görük. Artıq bildik ki ink götürəcək arriving a variantı. 5 6-cı testə baxırıq. İkinci bir qaydanı qeyd etmək istəyirəm ki, əgər nöqtələrdən əvvəl yəyilik hal, yəni apostrof və ya hətta isə apostrof gələrsə və ya xoddakı yəyəliyin əvəzi mai, your, his, her, its au və zər gələrsə biz yenə də gerund götürməliyik. Ona görə də bizim variantımız olacaq B variantı opening. 7-ci testə baxırıq. Yenə biz nə gördük? Yəliyə əvəzliyi gördük. Gerund götürməliyik. Yəni fel ing olacaq. C variantı loving. 8-ci testə baxırıq. Yenə biz sözünü görürük ink götürməlik talking a variantı. 9. Baxaq burada e, effektivdir nə effektivdir? Təbii ki, bizim burada mübtədəmiz e, yəni əşyalar ola bilməz, niyə? Çünki əşyalar olsa, əşyalar cümlədə təbii ki, bizim xəbərimiz iz yox ar olmalı idi. O zaman e, əgər bizdən mübtədə istəyirsə, biz gerund götürməliyik. Çünki gerund mübtədə və tamamlıq funksiyasında çıxış edir. Olacaq variantımız D variantı. Əşyaları təmir etmək effektivdir, nə effektivdir? Deməli, olacaq variantımız e, D variantı gerund 10-cu testə baxırıq. Deməli biz yəriyəvəzliyi görürük. Olacaq ink A variantı. 11 for sözünü ink olacaq. D variantı losing. 12-ci testə baxırıq. to sözünü giving olacaq A variantı. 13 yenə biz burada of sözünü görürük. Təbii ki olacaq D variantı ink. 14-cü təsə baxırıq. Yəni of sözünü inq götürəcəyi C variantı. 15-ci təsə başlamadan öncə qaydanı qeyd etmək istəyirəm. Ümumiyyətlə biz burada hədd görürük. Qeyd etmək istəyirəm ki, icbar növ e, mövzudur. Yəni icbar növdə necə olur? Yəni quruluş necədir? Have, get e, üzərinə gəlsin cansız, yəni obyekt, ondan sonra isə gəlir feli sifət 2. Feli sifət iki necə düzəlir? Yəni necə düzəlir? E, ya qaydalı olursa felin sonuna -id əlavə olunur, qaydasızsa kökündən dəyişir. Artıq 3-cü sırada e, yəni yerləşdiyinə görə feillər biz verb 3 deyirik, yəni 3-cü sıra feillərdir. E, yəni kiməsə nəyisə elətdirmək, yəni icbar növ, e, yəni kiməsə nəyisə elətdirmək mənasındadır. E, deməli, baxırıq biz burada had her hair. E, deməli biz burada görürük had, ondan sonra gəlib də cansız, yəni obyekt, ondan sonra biz nə götürməliyik? Təbii ki, fel isfətki götürməlik, olacaq C variantı. C in öz saçını boyatdırdı, yəni kiməsə elətdirdi, icbar növ olacaq və qeyd etmək istəyirəm ki, bizim burada işlətdiyimiz have və get e, zamana və şəxsə görə dəyişir. Yəni məsəl üçün have Has had will have get gets got. virgod, yəni zamana və şəxsdə görə dəyişir, onun heç bir fərqi yoxdur. Ondan sonra yenə yəni, getdiyim kimi cansız gələcək, yəni obyekt. Ondan sonra gələn isə fel, yəni e, fel sifət 2 olmalıdı, ya idi, ya da ki kökündən dəyişməliydi. Olacaq variantımız C variantı. 16. Yenə yəni, biz artıq qaydanı bildik ki, biz burada hədd görürük, icbar növüdür. Sonra nə ki? Həftə cansız obyekt. Sonra biz nə götürməliyik? Fel sifət 2 götürməliyik. E variantı b. 17 -də. yenə biz baxırıq burada biz icbar növ görürük. İcbar növdür çünki biz burada hədd görürük. Ondan sonra gəlbi cansız, yəni obyekt. Biz sonra nə götürməliyik? Felisifət 2 return B variantı. 18 yenə yəni, baxın biz burada hədd görürük və ondan sonra gəlp cansız obyektlə götürməlik feli sifəti ki B variantdır. O yenicə qısa hekayəni çap ettdirdi, yəni kiməsə nə isə etdirmək. 19 qod yenə yəni, biz burada qod gördük, icbar növüdür, cansız gəlpdir və feli sifəti ki gəlməliydi sonra olacaq E variantı field. 20-ci testə baxırıq. Baxın, bizdən burada cansız verilibdi. E, yəni obyektimiz verilibdi. Biz artıq icbar növə baxmalıyıq. Biz bildik ki, artıq həddən sonra, e, yəni have-dən, get-dən sonra fel isfətki gəlməlidir. Ona görə də made və met fel isfətkiləri götürüb 1, 3 E variantı. 21 Yenə də documents bizim artıq tamamlığımız var, cansız var. Artıq biz nə etməliyik? E, e, və həddən və qotdan sonra felisifət ikini götürməliyik. Olacaq variantımız 1, 2, E variantı. Yəni i idi. Qaydalı olduğuna görə i də əlavə olunub da. 22-ci testə baxırıq. Yenə biz burada qot görürük, icbar növüdür, cansız gəlibdir və nə götürməliyik? Felisifət 2, B variantı. Anam e, paltaryan maşınını təmir etdirdi. Yəni kiməsə nə isə etdirmək. 23 yenə baxırıq biz burada hədd görürük. Sonra gəlib də cansız, icbar növüdür. Firi sifət 2 olmalıdı. E variantı. 24 24-cü dəsə baxırıq. Növbəti qaydanı qeyd etmək istəyirəm ki, isimləndən sonra və ya da isimlən əvvəl biz nə götürməliyik? Təyin götürməliyik. Təyin funksiyasında isə biz ya feli sifət 1 ya da fel sifət 2 götürməliyik. Feli sifət 1 fel ING ilə düzəlir. Feli sifət 2 isə biz artıq bildik ki, qaydalısa ID olur, qaydasızsa kökündən dəyişir. Deməli biz nə etdik? C və D variantı arasında qaldıq. O zaman biz artıq bunların fərqini bilməliyik. Feli sifət 1, yəni ING məlumdur. Felisifət 2 isə məçhul növdür. İndi isə biz baxırıq. Deməli 16-cı əsrdə düzələn qəpiklər yoxsa düzəldilmiş qəpiklər? Təbii ki, burada qəpiklər cansız olduğuna görə qəpik özü özünü düzəldə bilməz. Biz məlum növə bilə bilərik, məçhul növ verməliyik. Olacaq D variantı. 16-cı əsrdə düzəldilmiş qəpiklər. 15. Yenə də eyni ilə biz isim görük. Təbii ki, isimdən sonra biz nə götürməliyik? Felisifət 1 təyin ya da felisifət 2? Yedi. Deməli biz A və C variantı arasında qaldıq. O zaman biz bildik ki, artıq feel ing, yəni felisvət 1 məlumdur. Felisvət 2 isə məçluldur. İndi isə baxırıq müharibə ərzində çəkən şəkillər yoxsa çəkilmiş şəkil kolleksiyaları? Təbii ki, təbii ki çəkilmiş şəkillər. Çünki burada cans olduğuna görə şəkil öz-özünə çəkə bilməz ki, ona görə məçlul olacaq, məlum götürməyəcək A variantı. 26 yenə eynilə. Biz burada isim görürük və ismindən sonra biz mütləq təyin götürməliyik. Yəni feli sıfat 1 ya da feli sıfat 2 ya ink ya da made. Yəni iki variant arasında qaldıq. E, deməli ink feli sıfat 1 məlumdur, feli sıfat 2 isə məçhul. İndi isə baxaq biz burada. E, deməli keçən əsrdə e, deməli düzələn gümüş qablar yoxsa düzəlmiş gümüş qablar? Təbii ki gümüş qablar burada cansız olduğuna görə. Qablar özü-özünə düzəlməz. E, burada məçhulluq var. Yəni düzəlmiş olmalıdır D variantı. 27-ci testə baxırıq. Ümidlə növbəti bir qaydanı qeyd etmək istəyirəm ki, əgər nöqtələrdən əvvəl by gələrsə, olur sözünü özünə sonra ingisdir. Yox, əgər by nöqtələrdən sonra gələrsə, artıq burada olacaq məçul növ və məçul növ olduğuna görə biz nə götürməliyik? Feli sifət 2 götürməliyik. By her onun tərəfindən məçul növdür, feli sifət 2 götürməliyik. Sent kökündən dəyişən olacaq sent e variantı. 28-ci testə baxırıq. Yenə biz burada have görürük. Cansız icbar növüdür. Nə götürməliyik? Felisvət 2D variantı. Qaydalı olduğuna görə i də əlavə olunub da. 29 yenə biz burada nöqtələrdən sonra buy görürük. E, təbii ki, məçhul növüdür. Məçhul növ isə özünən əvvəl ne istəyir? Felisvət 2 istəyir olacaq C variantı. 30-cu testə baxırıq. Yenə by the storm, qasırğa tərəfindən, yenə də by nöqtələrdən sonra gəlibdir. Məhcun növüdür və məhcun olduğu üçün biz ondan əvvəl nə götürməliyik? Təbii ki, fel isfət 2 götürməlik, struck D variantı. 31. Yenə baxırıq. By granny, by nöqtələrdən sonra gəlibdir. Məhcun növüdür. Nənə tərəfindən ə, artıq biz əvvəl fel isfət 2 götürməlik, locked olacaq C variantı. 32-ci təsəbəb. Yəni by the fact of yəni publik tərəfindən nöqtələrdən sonra by gəldiyinə görə biz əvvəldə nə götürməliyik? Məçhul. Məçhul da necə olacaq? Təbii ki, fel isfət 2 olacaq C variantı. Qaydalı olduğuna görə idə lavonobdur. 33 Yenə biz baxırıq. Nöqtələrdən sonra nə görürük? Biz isim görürük. Və biz bildik ki, əgər nöqtələrdən sonra isim gəlirsə, onun nəyə ehtiyacı var? Yəni çalışmalar necə çalışmalar? Təbii ki, təyinə ehtiyacı var. Təyinə ehtiyacı varsa, biz yenə bildik ki, ya fel sivət 1 götürməlik, fel ing, ya da fel sivət 2 götürməlik, idi və ya da kökündən dəyişən. Burda isə fel sivət 2 olmadı ona görə bizim bir yalnız variantımız qalır E variantı. Çətin çalışmalar necə çalışmalar? 34 yenə eyni ilə biz nöqtələrdən azuri isim gördük. Təbii ki, təcrübə, necə təcrübə? E, təbii ki, bizim nə ehtiyacımız var, təyin ehtiyacımız var. Ya felisvət 1 olmalıdır, ya da felisvət 2 olmalıdır. Felisvət 1 ANG ilə olacaq C variantı. Felisvət 2 isə ya ID ya da kökündən dəyişir. Felisvət olmadığına, yəni 2 olmadığına görə felisvət 1 götürük C variantı. Qani edici təcrübə necə təcrübə? 35. E, Növbəti qaydanı qeyd etmək istəyirəm ki, when-dən və while-dan sonra biz ing götürürük. Olacaq variantımız D variantı. Going, having və when-də olduğuna görə driving D variantı. 38-ci testə baxırıq. Nöqtələrdən sonra bay gəlibdir. Deməli məchul növdür. By kit, kit tərəfindən, ə, deməli məchul olduğuna görə biz feli sifət 2 götürməlik. Olacaq E variant qaydalı olduğuna görə E də əlavə olunubdur. 39-cu testə baxırıq. Deməli biz burada sözünü gördük. Təbii ki biz ing götürməlik. B variantı finding. 40. Yenə baxırıq biz burada nöqtələrdən sonra isim görürük. Nə biz artıq bildik ki nöqtələrdən sonra isim gəlsə və yəni vaza, e, necə vaza, yəni artıq bizə nə lazımdır? Təyin lazımdır. Deməli yenə yəni, biz artıq bildik ki təyin kimi ya fel isfət 1 götürməlik, ing, ya da fel isfət 2 götürməlik olacaq. Yəni B ilə C arasında qalacağıq və baxırıq. Fel isfət 1 ing məlum, fel isfət 2 e, artıq məçhul olacaq. E, deməli vaza qram vazı yoxsa qırılmış yəni sınan vazı yoxsa sındırılmış vaza? Təbii ki, vaza öz-özünə sınmaz. Onu kimsə sındırar. Deməli, burada bir məhculluq var, olacaq C variantı. Yəni məlum yox, məhculluq götürməlik. Deməli, qız sındırılmış vazaya baxdı, olacaq variantımız C variantı məhculluq. 41-ci testə baxırıq, heç bir tərcüməyə ehtiyac yoxdur, çünki venlən sonra nə gələcək? ing b variantı. 42-ci testə baxırıq, yenə tərcümə ehtiyacı yoxdur. Biz nöqtələrdən sonra buy görürük. Deməli biz məchul növdü artıq. Qrup tərəfindən fel isfət 2 götürməlik b variantıdan. 43. Yenə biz baxırıq burada, nöqtələrdən sonra isim görürük. Qapı artıq bizə nə lazımdır? təyin lazımdır. Ya fel isfət 1 ing ya da fel isfət 2 E olacaq. B və C variantı arasında qalanda isə biz artıq məlum yoxsa məçhul ikisinin arasında qalmışıq. Deməli bağlayan qapı yoxsa bağlanmış qapı? Təbii ki, qapı öz özünü bağlamaz. Onu kimsə bağlayar. Məçhulluq olduğuna görə biz götürəcəyik E variantı. E, 44-cü testə baxırıq. Yenə biz nöqtədən sonra bay görürük və biz bildik ki, nöqtədən sonra bay gəlirsə məçhuldur. Uşaq tərəfindən məçhul olduğuna görə biz felin sifətdik götürməlik B rokon E variantı. 45. 45-ci testdə ümiyyətlə biz artıq bizən felin formasını istədiyinə görə biz zamanları çıxırıq. R have ver is zamanlara çıxırıq. Feilin forması biz artıq bildik ki ya ing olacaq ya da ki fel isfət 2 idili və ya kökündən dəyişən. Yalnız burada C variantı qalır. C variantı olarsa biz burada məhculluq olur. Məsələn, insanlar özlərini qurban verər. Yəni qurban verilmiş insanlar yox, yəni insanlar özlərini təbii ki, qurban verər. Burda bir məçhuluq, yəni biz C variantını qoyarsaq, e, məçhul olur. Yəni cümlə məçhulda olur. Məçhuldəsə yəni bu cümlə mümkün deyil. Tərcümə ilə məçhuluq olmamalıdır. Yəni insanlar özlərini qurban verər. İnsanlar özlərini qurban verilmiş deyə bilmər ya xır? Tərcümə uyğun gəlmir. Ümumiyyətlə yanlış bir testdir. C yəni 45-ci test yanlışdır. Ona görə də baxırıq biz 46-cı testdə. Yenə biz baxırıq burada nə görürük? E, Mütləq burada biz watching görürük və biz e, mürəkkəb tamamlıq mövzusundan bilirik ki, e, watching özündən sonra obyekti gətirib də özündən sonra nəyi istəyəcək? Altı felin çərçivəsində var idi. E, ya ing olmalıdı, ya da ki, başlanğıc fonda olmaldı D variantı. 47 ebad sözünü ing olacaq E variantı. 48 on sözünü ing olacaq B variantı talking burdur 9-a baxırıq. Yenə biz burada had görürük. Yəni o cansız, yəni obyekt gəlibdir. Nə gələcək? Feli sifət 2 A variantı taken. E, deməli, yəni icbar növdür. 50-ci testə baxırıq. Yenə had it yenə də e, icbar növdür, cansız gəlibdir. Olacaq made feli sifət 2. 51-ci testə baxırıq. Yenə had your eyes cansız. Yenə nə gəlibdir biz burada? Feli sifət 2 götürməliyik D variantı. 52-ci testə baxırıq. Yenə də ə uh, icbar növüdür. Have the food cansız gəlibdi, delivered olacaq B variantı, felisviət 2. 53-cü testə baxırıq. Uh, I had my tools, yenə də baxırıq biz burada cansızdır, icbar növüdür. Uh, felisviət 2 gəlməlidir, E variantı. 54, yenə baxırıq biz burada of sözünə gəlibdi, in olacaq, E variantı, making. 55 Deməli biz artıq bildik. Əgər nöqtələrdən əvvəl bay gəlirsə, sözünü də nə istəyəcək? Working in istəyəcək. Amma nöqtələrdən sonra gəlirsə, artıq biz bildik ki, match olunub. Növdə fel isfət iki istəyəcək. Deməli of sözün olduğuna görə in olacaq A variantı visiting. 57 yenə də of sözün olduğuna görə D variantı. 58 on sözün olduğuna görə in olacaq B variantı. 59 of sözünə gəldinə görə in olacaq D variantı. 60 yine de of sözünü geldiğine göre doing B varyantı olmalı. 61 for sözünü geldiğine göre making C varyantı. 62 yine for sözünü geldiğine göre ing Y varyantı. 63 on sözünü geldiğine göre C varyantı getting. 64 yine sözünü geldiğine göre biz ne götüreceğiz? ing Y varyantı. 65 yine de sözünü geldiğine göre C varyantı ing. 66 without sözünü geldiğine göre ing A varyantı. 67 yine 10 sözünü geldiğine göre A variantı artık biz bir kaydanı bilmekle test işleme saniyelerimizi alır. 68 after sözünü geldiğine göre A variantı coming ink geleceği. 69 yine for sözünü geldiğine göre D variantı ink. 70 yine of sözünü geldiğine göre A variantı ink. 71 yine nöktelerin evvel bağ gelip demeli yani sözündü de, A variantı ink. 72 yine sözünü geldiğine göre B variantı ink. 73-ün sru sözünü gəldiyinə görə ink e variantı, on sözünü gəldiyinə görə yenə c variantı, ink götürəcəyəm. After sözünü ingis deyir, c variantı, cən çevrunt istəyir. 76. Artıq nöqtələrdən sonra biz nə gördük? Bay gördük. Deməli məcəl növdür. Mənim bacım tərəfindən əvvəl nə istəyir? Deməli feli sifət iki istir olacaq c variantı. Məsəl üçün mətn cümlənin uzun forması budur. The letters which were written, yəni burada which were təxirə düşübdü. Ona görə də written qalıbdı. Olacağı C variantı yəni, da məhz o növdə. 77-ci testə baxırıq. Yenə yəni biz burada get görürük. Cansız, artıq Nə götürməlik? İcbar növlü fel isfədiki B variantı. 78-ci testə baxırıq. By nöqtələrdən sonra məçul növdür. E, gənc şair tərəfindən artıq fel isfədiki götürmək gətirən olacaq A variantı. 79 yenə by görürük biz nöqtələrdən sonra. Sizin tərəfindən məçul növ olduğuna görə biz artıq fel isfədiki götürmək broken A variantı. 80. Yenə by nöqtələrdən sonra by gəldim. Məçul növü düşmən tərəfindən fel isfədiki götürməlik B variantı. 81 yenə biz burada nə görürük? On sözünü təbii ki götürəcək E variantı coming. 82 have e, yenə gəldi burada biz yenə cansız görürük. Artıq fel ispatı götürməlik D variantı. Öz saçını kəsdirdi, yəni kiməsə nəyisə elətdirmək icbari növ. 83-cü testə baxırıq. Yenə had his house cansız gəlibdi felisifət 2 götürməli c variantı, e, yəni kiməsə evini boyatdırdı, kiməsə nəyəsə elətdirmək icbari növ. 84 had her phone yenə yəni, cansız gəlibdir, icbari növdür. Felisifət 2 c variantı repair it. Qaydalara görə id əlavə olunubdur. Had cansız, yəni nə gəlibdir? Felisifət 2 olacaq e variantı. 86-cı testə baxırıq. Yenə yəni, had e, yenə yəni, gəlibdir burada cansız, felisifət 2 olmalıdır b variantı. Yəni e, icbar növüdür. Qaydalara olduğuna görə i də əlavə olunubdur. 87. Yəni də had his document, yəni öz e, sənədinə qol çək imzalatdırdı ki, məsələn, nəyisə elətdirmək e, icbar növüdür. Ona görə də felisifət 2 C variantı saint. Qaydalara olduğuna görə i də əlavə olunubdur. 88. Yəni had my report, yəni cansız gəlibdir, icbar növüdür. Felisifət 2 E variantı. 89. I got my hair, yenə yəni də baxaq. Gotdan e, sonra cansız gəlibdir, icbar növüdür. Felisifət 2 D variantı. 90 yenə də get my jacket, yenə baxaq biz burda. Getdən sonra cansız gəlibdir. Ondan sonra isə fel sifətki gəlməli də C variantı. 91 yenə have your was divarları ə, rənglətdirdi, yəni boyatdırdı ki, məsəl nəyəsə etdətmək icbarla, fel sifəti ki D variantı. 92 have my tools yenə də baxırıq biz burada cansız icbar növdə ferisvət 2 C variantı 93 have my flat yenə də baxırıq cansız icbar növdə done A variantı 94-cüdə isə baxırıq. Deməli have your car yenə də icbar növüdür. cansız gəlibdir. fel isfət 2e variantı. 95 yenə də getdən sonra cansız, icbar növ, fel isfəti 2 gəlməlidir. e variantından. Had my blows yenə də baxırıq. həddən sonra cansız gəlibdir. icbar növdə fel isfəti 2b variantı. 97. Yenə də baxırıq. Had the curtains yenə cansız gəlibdi. E, i̇cbar növdə fel isfədə ki o malda D variantı. O pərdələri astırdı ki, məsələn, nəyisə elətdirmək. 98. Nöqtələrdən əvvəl bay gəlibdi, artıq sözünüdür. Inq olmalıdır E variantı. Before sözünü inq olmalıdır B variantı. 100. Biz artıq bildik ki, apostrofəs və ya is apostrofdan sonra yiyəlik haldan sonra biz nə götürməliyik? C round B variantı coming, yəni inklifeyl. 101 ofdan sonra sözünü gəlir, e, yəni sözünüdür, sözündən sonra gerund olmalıdır, yəni C variantı ing. Before sözünü ingilistiyir D variantı. 103 nöqtələrdən sonra by görürük, e, yəni özündən əvvəl, yəni əgər nöqtələrdən sonra by gərsə məcəni nöqtə özündən əvvəl feel sifat 2 istiyir, olacaq C variantı. Yəni qaydalara olduğuna görə i e də əlavə olunubdur. Belə e, yəni istedadlı aktyorlar tərəfindən. 104. Elə baxırıq biz burada sözünü, təbii ki, ing götürməlik, finding A variantı. 105-ci testdə for sözünü ink e variantı. 106 of sözünü e, götürəcək c variantı ink. 107 had their house yenə yəni də icbar növdür decorated b variantı. Yəni evləri bəzətdirdi ki, məsələn, nəyisə etdirmək, yəni icbar növ. 108-ci testə baxırıq. Had it yenə də həddən sonra cansız, icbarlı, fixed olacaq C variantı. 109-cu testə baxırıq. Had the hall yenə də baxırıq, cansız gəlibdir, icbar növüdür, fel isfəti ki B variantı. 110 yenə də had her house həddən sonra cansız gəlibdir, icbar növüdür, fel isfəti ki D variantı. 111-ci testə baxırıq. Had her blood pressure yenə də cansız gəlibdir. Fəlsəfət 2 götürməlik, icbari növdür, D variantı. Yəni qan təzyiqini yoxlatdırdı, kiməsə nə isə etdirmək. 112. Yəni də ə, həddən sonra cansız gəlibdi. Fəlsəfət 2 D variantı icbar növdür, removed. Yəni ə, qaydalı olduğuna görə ID əlavə olunubdur. 113. Yenə baxırıq ürdə. Had her temperature. Yenə də baxaq. Ə hətta sonra cansız gəlib, yəni obyekt gəlib, filosofatik C variantı. 114. Yəni had the house evini bəzətdirdi. Ki, məsələn, nə isə elətdirmək, icbar növdə filosofatik C variantı decorated. 115. Yəni had her dress, yenə yəni, də cansız gəlibdi, icbar növdə made, filosofatik C variantı. 116. Yenə də her his car, yenə yəni, də cansız gəlibdi, icbar növdür, filosofatik olmalıdı E variantı idi çünki qaydalı idi əlavə olunub da. Yenə də 117 had her skirt short yəni burada yubkasını qısaltdı kiməsə nəyisə etdirmək olacaq variantımız C variantı. Fel isfət 2. 118-ci testə baxırıq. Həttən sonra yenə cansız gəlibdir. E, i̇cbar növdür. Fel isfət 2 gəlməlidir. A variantı written 119-cu suala baxırıq. Yenə biz burada qot görürük, cansız görürük. Artıq nə götürməli? Feli sifət 2, çünki icbar növüdür. Olacaq A variantı. Noxt. 120 yenə həddən sonra his, house cansız gəlibdir, icbar növüdür. Feli sifət 2 olacaq A variant. Qaydalı olduğuna görə i dəlavə olunubdur. 121. Biz artıq nöqtələrdən sonra buy gördük. Artıq ə, bildik ki, məçhuldur, çünki nöqtələrdən sonra buy gərsə məçhuldur. Buy gen gen tərəfindən özünə əvvəl nə seçib? Feli sifət 2 olacaq. D variantı. 122 yenə yəni, nöqtələrdən sonra biz bay görürük. Kolum tərəfindən məçhul, özündən əvvəl felisvət iki istəyir A variantı. 123 yenə yəni, biz bay gördük nöqtələrdən sonra özündən əvvəl məçhul, yəni gəlməlidir. Ona görə də biz götürəcəyik variantımızı E variantı accept. Fərisvət 2 qaydaloduna görə i dəlavə olunubdur. 124 Had her house öz evini boyatdırdı, yəni rəngləndirdirdi. Ki məsəl nəyisə etdirmək icbar növ, nə gələcəyə ondan sonra Fərisvət 2 A variantı. 123 125-ci testə baxırıq. Maşının re, yəni rəngini dəyişdirdi. Ki məsəl nəyisə etdirmək had chances Fərisvət 2 B variantı. 126 yenə də had chances icbar növ Fərisvət 2 gəlməli olacaq variantımız D variantı written. 27-də yenə yəni baxırıq biz burada. Yenə yəni həddən sonra cansız, felisvət 2 gəlməli dicbar növ, olacaq A variantı. 128 e, biz nöqtələrdən sonra buy görürük. E, deməli məçhul növdür. Özündən, yəni əvvəl istəyəcək felisvət 2 dan A variantı. 129 yenə yəni, nöqtələrdən sonra biz buy görürük. E, deməli tərəfindən, kاتبə tərəfindən məçhul olduğuna görə written olacaq C variantı felisvət 2. 130. Yenə yəni biz baxırıq burada get, eat, yəni cansız, icbar növüdür, feli sifət 2 olmalıdır, B variantı. Qaydalara görə ideal cavanlıbdı. Yenə yəni, get, eat icbar növüdür, feli sifət 2, client E variantı. 132. Yenə yəni baxırıq bizə got, yenə yəni cansız, feli sifət 2 olmalıdır, taken C variantı. İcbar növüdür. 133-cü cəzə baxırıq. Hədd yenə baxırıq. Biz burada cansız görürük. Feli sıfat 2 görmə, e, yəni götürməlik çünki icbar növüdür, olacaq E variantı. 34 yenə də e, yenə yəni, hədddən sonra biz cansız görürük, obyekt görürük. Feli sıfat 2 gəlməlidir. İcbar növüdür, D variantı. 35-ci testə baxırıq. Yenə had letter. Yenə biz burada ə, cansız görürük. Ə, məktubu tərcümə elətdirdik. Kiməsə nəyisə elətdirmək icbar növ olduğuna görə fəlsəfət 2 gətirməldi D variantı. 36-da yenə də ə, biz öz yükümüzü daşıtdırdıq, yəni kiməsə elətdirdik, icbar növ, fəlsəfət 2 olmalıdı A variantı. 37-ci dəsə baxırıq. Yəni get the oil cansız fəlsəfəti ki olacaq A variantı changed. Qaydalı olduğuna görə i də əlavə olunubdur. Of sözünü istəyir ink E variantı. By sözünü istəyir. C variantı by sözünü istəyir. C variantı bay əvvəldə gəlirsə sözönlüdür. Özündən sonra isə yəni gerund istəyir, olacaq C variantı. Yəni ing istəyir. 41-ci testə baxırıq. Yəni by əvvəldə gəlibdir, sözönlüdür. Özündən sonra ing istəyir, yəni gerund istəyir, olacaq E variantı. By özündən sonra yəni gerund istəyir, olacaq A variantı. Yəni ing. 143 yenə of-dan sonra, sözündən sonra gələcək gerund, yəni ink. C variantı doing, sözünü ing olacaq variantımız D variantı. 145 for-dan sonra gələcək ink. E variantı. 146 yenə biz burada of görürük, ink olmalıdır. A variantı. 147 yenə fordan sonra, yəni ing olacaq B variantı, sözündən sonra çünki I am gerund gəlir, gerund ing ilə düzəlir. Of yenə də ing olmalıdır D variantı. Sözünü görürük, yenə də ing gəlməlidir B variantı. 150 yenə də of to sözünün öhdəsindən ing gəlir A variantı 51. 51-də biz artıq nöqtələrdən sonra by görürük. Artıq e, deməli məçhun növdür, sənin, sizin tərəfinizdən e, artıq özünnəvəl feli sifət iki olmalıdır E variantı. 52 yenə biz nöqtələrdən sonra bay görürük. Artıq məçul növdür. Məçul növ olduğuna görə biz əvvəldə götürməliq fel sifəti ki, D variantı detected, yəni qaydalara görə i də əlavə olunubdur. Yenə biz nöqtələrdən sonra bay görürük. Ə, deməli məçul növdür. Özündən əvvəl fel sifəti 2 olmalıdır, E variantı. 54-cü testə baxırıq. Yenə biz ə, nöqtələrdən sonra bay görürük. Çox insan tərəfindən məçul olduğuna görə fel sifəti ki, götürməlik, A variantı. 55 Yenə nöqtələrin səbəbi görürük. Match oldu insanlar tərəfindən. Feli sifət 2 olacaq. D variantı M idi. 156. Yenə biz nöqtələrin səbəbi görürük. Match oldu insanlar tərəfindən. Əvvəldə biz feli sifət 2 götürməliyik. C variantı qaydalı olduğuna görə D-ə əlavə olunubdur. 57. While-dan sonra biz artıq bir də ki when-dan sonra in olacaq. D variantı having. 58-ci testə baxırıq. Yenə have-dən sonra e, deməli cansız gəlibdi. Artıq icbar növdür. Feli sifət 2 götürməliyik, B variantda. E, köhnə e, siz, yəni köhnə vəsiyyəti təmir elətdirdiniz. Bu artıq kiməsə nəyəsə elətdirmək olduğuna görə icbar növdür. Feli sifət 2. 59-cu testə baxırıq. Yenədə have his computer, öz kompüterini yoxlatdırdı. Kiməsə nəyəsə elətdirmək icbar növ. Feli sifət 2 qoymalıyıq. Olacaq D variantı check. 160. Yenə biz baxırıq burada. Redmi Phone. Yenə də biz burada cansız görürük. Felisvet 2 götürməlik. Telefonumu yəni təmir etdirdim ki, məsələn, nəyisə elətdirmək. İcbarlı Felisvet 2 götürməlik, B variantı fixed. 61. Yenə baxırıq koddan sonra cansız, artıq icbar növdə Felisvet 2 B variantı. 62. Yenə biz nöqtələrdən sonra bay görürük ə deməli məçul növdür. Məçul növdə, yəni tərəfindən tərcüməsini vermək məçul növdür. Özünəvəllə felisvət 2 götürəcəyib B variantını məyd. E, 163-cü testə baxırıq. Yenə də have it cansızdır, icbar növüdür. E, felisvət 2 gəlməzdidir, olacaq E variant. Qaydalara görə E də əlavə olunubdur. 64 biz yenə nöqtələrdən sonra bay görürük. Deməli, nəqliyyat agentliyi tərəfindən məçul olduğuna görə biz əvvəl felisləfiət 2 götürməliyik, olacaq A variantı. 65 biz yenə nöqtələrdən sonra bay görürük. Məçum növdür, katibə tərəfindən felisləfiət 2 götürməliyik, D variantı. 66-cı testə baxırıq. Yenə baxırıq have Her tools yenə də biz burada e, icbar növ görürük. E, fəlsəfət 2 gəlməldi, olacaq variantımız B variantı. 67-ci testə baxırıq. Get it yenə də cansız, e, icbar növdə fəlsəfət 2 olmalıdır, D variantı. E, deməli 68-ci testə baxırıq. E, have my luggage yenə də mən öz e, yükümü daşıtdırdım, ki, məsələn, nəyisə elətdirmək. İcbar e, növdə fəlsəfət 2 olmalıdır, B variantı. 69. Ə, yenə də baxırıq have-dən sonra cansız, icbar növdü, fel isfət 2e variantı. Alt deməli baxırıq 70-ci testə. Yenə baxırıq biz burada have-dən sonra cansız gəlibdi. Öz mənzilini təmizlətdirdi. Kiməsə nəyisə elətdirmək icbar növ fel isfət 2b variantı. 71. force sözünü ingilistiyir d variantı. 72. buy sözünü ingilistiyir buying a variantı. 73. yenə we's sözünü istəyir d variantlısının listening deməli 74 sözünü ingisdir olacaq variantımız D variantı. 75 for sözünü ingisdir olacaq variantımız B variantı. 76 wizard sözünü ingisdir olacaq C variantı. 77 for deməli sözünü ingisdir helping D variantı. 78 wizard sözünü ingisdir olacaq B variantı stopping. 79 yenə of sözünü ingilistir olacaq B variantı 80 yenə about deməli sözünü ingilistir olacaq variantımız going B variantı 81 of ingilistir olacaq E variantı 82 of ink e, yəni ofdan sonra ink gəlməlidir. Olacaq C variantı speaking. 83 for ingisdir. Olacaq variantımız D variantı. 84 of sözünü ingisdir. Olacaq variantımız making C variantı. 85 in sözünü ingisdir. making C variantı. 86 Yenə baxırıq biz burada. Nöqtələrdən sonra bay görürük. Polis tərəfindən məçul olduğuna görə biz felisəti 2 götürməliyik. B var, A variantı arrested. Yəni qaydaloduna görə i də əlavə olunubdur. 87 Yenə biz nöqtələrdən sonra bay görürük, məch oldu. Deməli, ondan əbər bizdə götürməliyik, fel isfət iki götürməlik olacaq variantımız C variantı invented qaydaloduna görə i e əlavə olunubdur. In sözünüdür ingilisdir olacaq D variantı writing. 89. Deməli, icbar növüdür have it chances fel isfət iki gətirməli olacaq A variantı. 90-a baxırıq. Of sözünü ingələcək talking, B variantı. 91 ebaat sözünü ingistiyir C variantı talking. 92 yenə də add sözünü ingistir making, D variantı. 93 of sözünü ingistir doing, C variantı. 94. Biz nöqtələrdən sonra bay görürük. Deməli məçhuldur. Məşhur Azərbaycan ya, yəni şəhal tərəfindən. Ona görə də əvvəldə biz fel isfətə gətirməlik. Written olacaq B variantı, yəni fel isfətiki. 95. Yenə baxırıq biz burada. Have always his car. Yenə yəni, də biz burada has cansız yəni obyekt görürük. Təbii ki, icbar növüdür. Özündən sonra fel isfətə gətirməli də A variantı wasd. Yəni qaydalı olduğuna görə id əlavə olunubdur. Yəni də biz baxırıq burada got Yəni əsurada gəlpdi cansız, yani has got, onundan sonra da gəlpdi cansız, e, içbar növdür. Feli sifət iki götürməlik olacaq variantımız D variantı. 97-ci testə baxırıq. Yəni while-dan sonra e, biz təbii ki, ing götürəcək A variantı. 98, yenə yəni də haddan had cansız. E, deməli icbar növdə felisəfətiki gətirməliydi C variantı. 99. Burada bizdə artıq tamamlığımız, yəni cansız verilibdi. Artıq biz icbar növün qaydasını tətbiq etməliyik. Gets özündən sonra felisəfətiki 1 doğrudur, 2 e, yanlışdır. Yəni də got felisəfətiki 3 doğrudur, 4 yanlışdır. Has felisəfətiki 5 doğrudur. Olacaq variantımız deməli 1 3 5 E variantı.